Çünki bizim canımızda qəlpə ola-ola, sinirimizlə əlaqəsi ola-ola, bizə yeriməkdə məhdudiyyət, çətinlik yarada-yarada bizim sənədlərimiz, diaqnozumuz çox düzgün verilməyib. Kanalımıza Şirvan şəhər sakini Qazi Şamil Süleymanov müraciət edərək deyir ki, o sentyabr ayının 21-də səfərbərliklə hərbi xidmətə yollanıb və döyüş zamanı düşmən tərəfindən atılan partlayıcı mərmi nəticəsində yaralanıb. O bildirir ki, bədənində qəlpələr olduğu halda ona diaqnoz düzgün qoyulmayıb və ona hərbi xidmətə yararlı yazılıb. Və bu səbəblə də qazimiz əlillik ala bilmədiyini deyir. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə və vitsi prezident Mehriban Əliyevaya tutaraq onun əlilliyinin təyin edilməsinə köməklik göstərilməsini xahiş edir. Kanal 10 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Mən Şirvan sakini Süleymanov Şamil Şahinoğlu. Sentyabrın 21-i səfərbərliklə döyüşlərə yollanmışam. Ali Baş Komandanın sərəncamına əsasən Cəsur döyüşçü və Xocavənd uğrunda medallarına təltif olunmuşam. Noyabr 7-si Xocavənd ərazisində yaralanmışam. Düşmənin patlayıcı mərmi nəticəsində yaralanmışam və onurğa sümüyümdən ayaqlarımda bir neçə dənə qəlpə və çanaq sümüyümdən neçə dənə qəlpə yaraları almışam. Füzuli xəstəxanasına yerləşdirilmişəm. Ondan sonra Şirvan şəhər mərkəzi xəstəxanaya və sonradan yollanmışam silahlı qüvvələrin hərbi qospitalına. Bizim verilən sənədlərimizə əsasən sənədlərimiz, diaqnozumuz çox səhv verilib, düzgün verilməyib. Çünki bizim canımızda qəlpə ola-ola, sinirimizlə əlaqəsi ola-ola, bizə yeriməkdə məhdudiyyət, çətinlik yarada-yarada bizim sənədlərimiz, diaqnozumuz çox düzgün verilməyib. Gözlərimdə də problemlərim var, yəni görüntü azalması var hal-hazırda. Buradan üzümü tuturam Müdafiə Nazirinə. Müdafiə Nazirinə üzümü tuturam ki, bizim sənədlərimiz bizə bir köməkli eləsin. Çünki bu qərar düzgün qərar deyil. Ali Baş Komandanın əmridir ki, şəhid ailələrinə, qazilərə həmişə kömək olsun, onlara hörmətlə yanaşsınlar. Və onlar həmişə bizim yanımızda olublar, bizə kömək olublar. Buradan özümüzü tuturuq. Cənab Prezident İlham Əliyevə və Vitse Prezidentimiz Mehriban Əliyevə bizə kömək edin. Bizim bu əlilliklə qrupumuzu almaqda çox çətinlik çəkirik. Bizə vermirlər, bizə baxmırlar. Hara müraciət edirik, kimin yanına gedirik, bizə xoş yüz göstərmirlər. Diaqnozumuzu düzgün vermirlər. Sinirə yaxın qəlpələrimiz olduğu üçün bunlar üçün təhlükəli olduğunu çıxartmaq. Amma bu qəlpələr bizim canımızdadır. Bizim problemlərimiz var. Kontuziya, əsəb, stres, yata bilmirik. Özümüzlə ağrı kəsicilərə gəzdiririk. Nə vaxta qədər bu olar? Cənab Prezident, üzümüzü tuturam sizə. Mənim köməyimə ancaq siz çata bilərsiniz. Xahiş edirəm, bəs bizə yardım eləyəsiniz.